Ve biz devam edirik. Studiyamızda qonağımız var. Hansı ki elə efirimizin əvvəlində də biz qeyd etdik. Şərqi Zəngəzur Qarabağ İqtisadi Zonasında qarşıdakı illərdəki hədəflər və proqramlar açıqlanıb və sosial tərəfdaşlarla İş Departamentinin müdiri Səbuhi Qəmbərzadə bizimlədir. Əmək və Əhalinin Sosial Müdafiə Nazirliyinin. Dövlət Məşğulluq Agentliyinin. Bəli. Səbuhi bəy, xoş gəlmisiniz studiyamıza. Səbuhi müəllim, bir çox insanımızı düşündürən bir məqam var. Biz bugün iş elanlarında çox sevindirici haldır ki, artıq Qarabağdan olan iş elanları görür və yaxşı əmək haqqı da var, 800-dən başlayır, 1200-dən başlayır. Qarşıdakı illərdə və ümumiyyətlə bugünün özündə də əsas hansı iş istiqamətləridir ki, orada ehtiyac var, kimlərə ehtiyac var? İlk öncə təşəkkür edirəm dəvətiniz üçün. Bildiyiniz kimi post-müharibə dövründə sonra artıq işğaldan azad edilmiş ərazilərə mərhələli köçün baş verməyə başlayıb və ilkin köç olaraq Zəngilan rayonunun Ağalı kəndinə köç artıq 325 nəfərin 66 ailənin köçü başa çatmışdır və bu ərazilərdə əsas prioritet istiqamət bugünləri tikinti bərpa işlərinin aparılmasıdır. Bu əhalinin sürətli köçün təmin olunması üçün. Ona görə bugünləri daha prioritet və daha çox iş yerləri tikinti sahəsində olan iş yerləridir ki, burada tələbat var. Amma bununla paralel olaraq dediyimiz kimi bugünləri köçün baş verdiyi ərazilərdə artıq fərqli xidmət sahəsindən olan iş yerləri də var ki, artıq orada da həmin köçmüş əhalinin işlə təmin olunması həyata keçirilib. O cümlədən dövlət proqramı çərçivəsində artıq işğaldan azad olunmuş ərazilərə köçün əsas mühüm hissələrindən biri məşğulluqdur. Niyə görə məşğulluqdur? Çünki əhalinin dayanıqlı məskunlaşmasının təmin olunması üçün və o cümlədən də iqtisadi infrastrukturun, yəni o cümlədən sahibkarlıq subyektlərinin dayanıqlığının təmin olunması üçün əsas prioritet məsələ məşğulluq hesab olunur. Məşğulluq agentliyi olaraq bu istiqamətdə işlər mütəmadi olaraq davam etdirilir. İlkin olaraq bizim indi növbəti dəqiqələrdə yəqin ki danışacağıq Ağalı kəndində və digər bölmələrdə olan köç prosesindən və digər regionlarda da köç baş verdiysə bu proses həyata keçiriləcək. Siz tikinti işləri, bərpa quruculuq, bu ailələrlə qadınlarımız da, bizim qızlarımız, gəlinlərimiz də köçürlər. Uşaqlar eyni zamanda bağçaların açılması, məktəblərin tikintisi və eyni zamanda bizim qızlarımızın, gəlinlərimizin, analarımızın, bacılarımızın işlə təminatı məsələsində hansı perspektivlər, hansı planlar var? Mən artıq ilkin köçün baş verməsindən qeyd elədim və burada sizin qeyd etdiyiniz kateqoriyada olan şəxslərin artıq məşğulluğa təmin olunub Zəngilan rayonunun Ağalı kəndində. Çünki dediyim kimi... Məsələn, bir çox izləyicilərimiz üçün qaranlıqdır. Hansı işi görür Zəngilanın Ağalı kəndinin sakinləri? Ağalı kəndi biraz digər bizim kənd konseplərindən fərqlidir bildiyiniz kimi. Ağalı kənd konseptidir və burada xidmət sahələri çox geniş yayılıb. Bildiyiniz kimi Ağalı kəndində marketlər şəbəkəsi, bank, xidmət şəbəkələri, dövlət qurumların, istimai yaşa biletləri, istehsal müəssisəsi və s. tipində müəssisələr var. Bu müəssisələrdə də artıq qeyd etdiyiniz kateqoriyada olan şəxslərin işlə təmin olunma imkanları mövcuddur. Və işlə təmin olunur. Səbuhi müəllim, müraciət etmək mütləq şəkildə köçdükdən sonra mümkündür, yoxsa artıq indidən Dövlət Məşğulluq Agentliyinə, məsələn, indi böyük qayıdış prosesidir və əvvəlcədən kimsə deyir ki, mən məsələn gələn ilə köçəcəm, qayıdacam yenidən əzəli dədə-baba torpağıma və artıq indidən işimi bərk tutmaq istəyirəm və bir işin qulpundan yapışmaq üçün müraciət eləmək istəyirəm. Nə etməlidir bu qədər? İşğaldan azad olunmuş regionlarımızda, Qarabağda olan iş imkanlarına dair mütəmadi olaraq bizim vakansiya bankına gələn vakansiyaları biz vakansiya bankından əlavə olaraq Dövlət Məşğulluq Agentliyinin rəsmi DMA.gov.az saytı üzərindən də paylaşırıq. DMA.gov.az saytı, sonra titrdə görəcəksiniz. Aha, sayt üzərindən də paylaşılır və bu regionlarda işləmək istəyən, işləmək arzusunda olan şəxslər bu vakansiyalar vasitəsilə müraciət eləyə və ya Dövlət Məşğulluq Agentliyinin yerli orqanlarına müraciət eləyərək onların da müraciətləri dəyərləndirilə bilər. Səbuhi müəllim, bir məsələ maraqlıdır. Sahibkarlıq subyektlərindən danışdınız. Konkret olaraq ərazilər üzrə deyək ki, Ağdamda, Zəngilanda, Şuşada, digər yerlər üzrə sahibkarların yaratdığı iş imkanları hazırda nə vəziyyətdədir və gələcək hədəfdə nə planlanır ki, deyək ki, orada olan əhalinin təxminən nə qədəri həmin o imkanlardan yararlana bilərlər. Yəni, burada əsas məsələ dövlətdən işi gözləmək də bir düzgün deyil, müəyyən məndə sahibkarlar da burada öz fəaliyyətlərini göstərməlidirlər. Bugünləri qeyd etdiyiniz kimi iki mərhələli məsələyə baxaq. Bir,
artık hayatın köç baş verdiyse ve diğer regionlar. Diğer regionlarda dediğim gibi hal-hazırda sosyal infrastrukturun bərpası ve yaradılması işleri görülür ve özellikle hala ki istehsalat yoktu düzü. Bəli, Qarabağ bölgesinde bildiğiniz gibi rəqəmsal texnologiyanın tətbiqiyle sosyal infrastruktur yaradılır. Hatta ancaq minalardan təmizlənməlidir ərazi dostlar ki orada bəli hansısa işler diğer artık sahədə işler görülsün. Bəli. Ancaq digər qeyd etdiyim artıq köçün baş verdiyi bölgələrdə isə müxtəlif bayaqlar danışdığımız mövzularda və sahibkarlıq subyektləri artıq fəaliyyət göstərir və orada çalışan şəxslərimiz mövcuddur. Biz ilkin olaraq bu regionlarda Zəngilan rayonunda Qal kəndində Dövlət Məşğulluq Agentliyi tərəfindən ilkin siyahlar bizə gələndə ki, köç baş verəcək şəxslərin bir onların sosial demografik göstəricilərini çıxartdıq ki 325 66 ailənin 325 üzvünün 145 nəfəri iqtisadi fəal əhalidir və iqtisadi fəal əhalinin artıq işlə təmin olunması istiqamətində addımlara başlanıldı. İlkin olaraq kəndin bərpa işlərinin başlandığı ilk gündən etibarən artıq işlərə başlanılmışdı və ən başlıca bizim bir layihənin təməli atıldı. Kiçik və Orta Biznes İnkişafı Agentliyi ilə birgə Dövlət Məşğulluq Agentliyinin Ağıllı Kənd layihəsi başlamış. Ağıllı Kənd layihəsi çərçivəsində Ağıllı kəndinin sakinlərinin 30 üzvü müxtəlif biznes təlimlərinə cəlb olunmuşdu. Ondan növbəti mərhələdə də bu biznes təlimlərində cəlb olunaraq təlim keçmiş şəxslərin 11 ailənin üzvü özməşğul proqramına cəlb olunmuş, ilkin köçdə baş verən və 9 nəfərinin artıq aktivlərlə təmin olunaraq kiçik sahibkarlıq subyektləri yaradılmışdır. Səbuh müəllim, sizə təşəkkür edirik dostlar. Səbuhi Qəmbərzadə və Dövlət Məşğulluq Agentliyinin Sosial Tərəfdaşlarla İş Departamentinin müdürü. Son bir sualım olacaq, Aytəni. Bəli, ben de... Elə geçsin bir yerdə verir suallarını. Yox, bu son değildi və təşəkkür edirdim bu cavaba görə. Çünki daha bir sualım gəlirdi dostlar. Və bizim tamaşaçılarımızdan da suallar var ki, məsələn, dövlət işi yox, məsələn, fərdi sahibkarlıq fəaliyyətini göstərmək. Yəni tamaşaçıların da sualına keçmək istəyirdim. Fərdi sahibkarlıq fəaliyyəti göstərmək üçün məşğulluq idarəsinə müraciət, yəni kömək mümkündürmü? Yəni belə bir sual da var. Ümumilikdə... Yəni, anladığım qədərli işğaldan azad olunmuş ərazilərlə bağlıdır. İşğaldan azad olunmuş ərazilərdə fərdi sahibkarlıq fəaliyyəti ilə bağlı olaraq Dövlət Məşğulluq Agentliyinin özünü məşğulluğun təşkili çərçivəsində verdiyi dəstək var. Bizim verdiyimiz dəstək sahibkarlıq subyektinin yaradılması istiqamətində, yəni kiçik sahibkarlıq subyektinin yaradılmasında həmin şəxslərin zəruri avadanlıqlarla təmin olunması istəsindədir. Yəni, bu günləri dediyim Ağalı kəndində belə 9 nəfərin artıq müəyyən avadanlıqlarla təmin olunublar ki, onlar öz kiçik sahibkarlıq subyektlərini qurublar və növbəti mərhələdə göstərilən dəstəyin nəticəsində bu sahibkarlıq subyektlərinin genişlənməsi və dayanıqlı iş yerlərinə çevrilməsi planlaşdırılır. Səbuh müəllim, işğaldan azad olunmuş ərazilərdə çalışan insanlar vardı. Elə Dövlət Məşğulluq Xidmətinin saytından qeydiyyatdan keçib və oradan iş axtaranlar da var. Əmək haqqı nə qədər olur ortalama? Yəni, bir çox insanda sual var ki, neçədən başlayır, nə qədərə davam edir? Yəni, Bakı ilə digər ərazilərlə müqayisə etdikdə. Ümumilikdə iş yerləri üzrə əmək haqqı məbləği və işlərə görə dəyişir, təbii ki. Ortalama. Ümumilikdə ortalama desək 500 ilə 2500 arasında dəyişən əmək haqqılar var. Bu da təbii ki, peşəyə və vəzifə öhdəliklərinə görə dəyişən bir məbləğdir. Əlavə eləməyə nəsə sözünüz var mı Səbuh müəllim? Hər hansı bir tövsiyəniz var? Çünki çox insanlar tələsirlər həddən artıq. Bəli, yenidən qaçsınlar o doğma Qarabağın qoxusunu almaqdan ötürü. Və hər hansı bir tövsiyəniz var mı? Hər hansı bir, ola bilsin ki, hər sahənin mütəxəssislərinin müəyyən bir belə deyə də ipucları var ki, işi daha da asanlaşdırmaq üçün yararlı olur. Əvvəla təşəkkür edirəm məsələyə vurğuladığınız üçün və məsələni aktuallaşdırdığınız üçün. Məsələ ilə bağlı bir proqramın icrasına dair gedişatı vurğuladıq. Dövlət proqramı. Bəli, dövlət proqramının icrasına dair. Artıq bu proses mərhələli olaraq və planlı olaraq həyata keçiriləcək bir proqramdır. Vətəndaşlarımızı səbirsiz olmamağa və aydın ki, səbirsiz olmalıdırlar. Amma bu proqramın çox sürətli
icra olunduğunu və yaxın müddətlərdə mərhələli şəkildə digər bizim regionların, digər rayonların da köçünün baş verəcəyini bildirmək istəyirik. Və məşğulluq olaraq da və dayanıqlı məskunlaşma təmin olunması istiqamətində işlər mütəmadi olaraq davam etdiriləcək. Təşəkkür edirik Səbul bəy dostlar. Qeyd edək ki, Dövlət Məşğulluq Agentliyinin Sosial Tərəfdaşlarla İş Departamentinin müdürü Səbul Qəmbərzadə bugün studiyamızda qonaq idi. Minnətdarıq Faiq Sönməzə təşəkkür edirəm. Məhz tamaşaçılar plus size böyle zövklere uygun müxtəlif